100 insan İngiliz kursuna başlayır. En iş şartına yani ilin sonuna Jeremy 5 şekilde taşlar. Jeremy 5 şekilde. İstəyirəm deyirlər, kilonu açırlar, bax mən belə danışmaq istəyirəm, istəyirəm aksentim bol olsun və s. Amma cəmi 3-4 aydan sonra 70%, baxın aşağıdır statistika deyil, yəni 100-ün üzərində 70 nəfər kursu tərk edir. Yalnız ingilis dili öyrənilməsində deyil, ümumiyyətlə bütün işlər, bütün işləri görərkən bizə güclü psixologiya lazımdır. Çünki biz nə hiss edirik? Məsələn, uzun illərin özündə tələbə olmuşam və yaxud da həyatımın müəyyən bir dönəmlərində və yaxud da hal-hazırda insan çox iş görmək istəyir. Məsələn, bu günləri biz soruşsa, çünki mən müəlliməm özüm, bizə gələn tələbələrdən artıq 5 ildən çoxdur ki, bir, özüm üçün bir təhqiqat aparıram, belə deyək. Hər il baxırıq ki, az qala 200 üstü uşaqlar kursa yazılırlar. Amma çox təəssüf ki, onların 70%-i elə ilk 3-4 aydaca, qalan 20%-i isə növbəti 6 ay ərzində kursu tərk edirlər və yaxud ingilis dili öyrənməsini tərk edirlər və finish xəttinə dolayısıyla ən sonda maksimum mən deyərdim ki 5-8% insan çatır. Yəni bu deməkdir ki, yəni məsələn biz 100 insan üzərindən bu statistikanı aparsa, 100 ilin əvvəlindən belə deyək 100 insan ingilis dili kursuna başlayır, finish xəttinə, yəni ilin sonuna cəmi 5-8 nəfər çatır. Mənim üçün həmişə maraqlı idi ki, yəni niyə bu belə olur? Yəni niyə insanlar sentyabrda ingilis dili kursuna yazılaşan çox belə deyək maraqla gəlirlər, motivasiya ilə gəlirlər, hədəfləri olur. Mən ingilis dilini bax belə danışmaq istəyirəm deyirlər, kinonu açırlar, bax mən belə danışmaq istəyirəm, istəyirəm aksentim bol olsun və s. Amma cəmi 3-4 aydan sonra 70%. Baxın aşağıdır statistika deyil, yəni 100-ün üzərində 70 nəfər kursu tərk edir. Və təbii ki, mənim üçün həm yalnız tələbələrin deyil, bir müəllim kimi də mənə maraqlı idi. Yəni hər dəfə yəni tələbə kursu tərk edəndə bu müəllim üçün də istər-istəməz bir demotivasiya olur. Yəni müəllim də düşünür ki, yəni tələbə kursu tərk edirsə bəlkə bu mənim dərsi yaxşı keçməməyimdəndir və yaxud da belə deyək ki, tələbə məndən kifayət qədər motivasiya alır və s. Və mən araşdırma elədim. Və qeyd edim ki, mən həmçinin də yəni Cambridge Universitetinin CELTA sertifikatlı rəsmi müəllimiyəm. Yəni bu deməkdir ki, mən ana dili, ingilis dili olmayan ölkələrdə rəsmi sürətdə ingilis dili keçmə belə deyək, haqqım və icazəm var. Amma bu yana mən həmişə mənim psixologiya, yəni tanıyanlar biri çox maraqlı bir sfer olub, araya olub. Və mən araşdırmanı apardım ki, yəni nəyə görə tələbələr, bax belə ruhdan, tez motivasiyadan düşürlər. Və araşdırmanın nəticəsində gedib elə bir yerlərə çıxdım ki, baxdım ki, yəni istər ingilis dili olsun, mən ingilis dili üzərindən danışdığıma görə daha çox buna fokuslanıram. Yəni yalnızca müəllimin keyfiyyətli olması, kursun keyfiyyətli olması, dərsliklərin keyfiyyətli olması, tələbənin ilin əvvəlində həvəsli olması yetərli deyil. Bunun üçün müəllim özü də ayrıca bir, mən deyərim ki, psixoloq olmalıdır. Yəni, il boyunca tələbəni start xəttindən onun hədəflədiyi nöqtəyə gətirmək üçün müəllimin özünün də bir strategiyaları olmalıdır. Ki, hal-hazırda məsələn, mən bunu tətbiq edirəm, amma buna gəlməmişdən öncə mən sizə izah eləmək istəyirəm. Baxın, ingilis dili öyrənilməsində metodologiya çox vacibdir. Yəni, xatırlıysa, mən bunu hər dəfə bunu uluyuram. Xüsusilə mən deyirəm ki, hələ-hələsi yeni kursa başlayırsınızsa və yaxud da heç kursa getmirsinizsə, evdə olursunuzsa, öz üzərinizdə işləyirsinizsə, bu tamamilə mümkündür bir. İkincisi, necə eləmək olar? Mən həmişə deyirəm, çalışın ilk 6 ayda çoxlu listening, yəni ki, dinləmə eləyəsiniz. Yəni, bu işin metodologiya tərəfidir. Təbii ki, metodologiya çox önəmlidir. Yəni, baxın, bizdə məktəblərdə və yaxud da bir çox kurslarda olan sistem budur ki, bəlkə bu şablon səslənə bilər, amma bu həqiqətdir, mən deyəcəm. Yəni, çox tədris müəssisələri hər hansısa bir xarici dili öyrənərkən, ingilis dilindən götürək, daha çox qrammatika meyilli olurlar. Məsələn, onlar üçün tələbənin bir səviyyəsinin adlanması, tutaq ki, beginner level-ı, yəni, bəzilər deyir ki, bu çətdəyə mümkündür, 3 həftəyə. 3 həftəyə deyilər ki, sən beginner səviyyəsini bitirə bilərsən və doğrudan da tələbə 3 həftə gəlib dərsə,
Və üç həftənin sonunda tutaq ki, onun qabağında bir progress test qoyurlar və bunların hamısı qrammatikadan ibarət olur və qrammatikanı 90% minmişdir və kurslar çox fəxirlədir ki, 90% sən artıq kursu keçmişsən, artıq sən növbəti levelə gedə bilərsən. Yəni bu doğrudur, bu tamamilə yanlış bir anlayışdır. Yəni bu əslində tələbələrə yalançı bir özgüvən verir. Çünki biz bilirik ki, yəni ingilis dilinin öyrənilməsində digər dillər kimi yalnız qrammatika çox kiçik bir hissədir. Yəni burada tələbənin həm yazılışı, yazı belə deyək, qabiliyyəti, həm danışma qabiliyyəti, həm oxuma, həm dinləmə, bunlar hamısı yoxlanılmalıdır və bunların cəmindən sonra nəticə çıxmalıdır. Ona görə də baxın, tələbə bu şəkildə davam edir, qrammatikaya üstünlük bu yöndə olan metod təklif olunur və tədris edilir. Və tələbə takil belə deyək, həm özünə güvənən, öz motivasiyasını belə deyək, qoruyub saxlamağı bacaran tələbə 8 ay buna tab gətirir, keçir, intermediate səviyyəsini bitirir, təbii ki, kağız üzərində, amma conversationlara gəldikdə və yaxud da bir xarici ilə danışdıqda və s. görür ki, yox, mən o səviyyədə deyiləm. Qrammatika yaxşılama danışa bilmirəm, özümü ifadə edə bilmirəm, təmiz, yəni native dillərdə, yerli dil daşıyıcısı, bu aslında başa düşə bilmirəm və s. və s. Ona görə də mən həmişə deyirəm ki, metodologiya baxımından, bəli, metod önəmlidir və bizim metodumuz, mənim təklif etdiyim metod odur ki, əsasən ilk 6 ayda xüsusilə çalışın 70% statistikadır, amma mən deyirəm 90%, 90% dinləməyə üstünlüyü verim. Bu metodologiya tərəfdir işin, amma bu kifayətdir mi? Yəni qayıdıram çıxışımın başına. Təbii ki, yox. Mən baxdım ki, yəni bəzən tələbələr üzərində yəni həqiqətən belə deyək, ürəyini qoyursan, tələbə yaxşı başlayır, amma və yaxşı da davam edir əslində, məsələn, bu listening metodu ilə 3 aydan sonra həqiqətən yəni, bir inkişaf səviyyəsi keçir, amma 3 aydan sonra yenə bu tələbi də artıq tərk etmək qərarına gəlir və soruşanda təbii ki, müxtəlif bəhanələr gətirirlər, amma səbəblərin ən başında duran motivasiyanın azlığıdır. Ona görə də mən düşündüm ki, yəni metodologiya nə qədər önəmlidirsə, bir o qədər də onun psixologiyası önəmli olmalıdır. Yəni mən buna pisincə baxıram, yəni metodologiya üstə gəlinsin, psixologiya, amma bunun adını dəyişib, bunu yanacaq deyirəm. Yəni yanacaq, elə ingiliscə bir analogiya verim mən, bir paralel bir müqayisə aparaq. Məsələn, sizə deyirlər ki, siz ta ki, bir marafon qaçacaqsınız və yaxud da ki, bir, sizin bir sürətli maşın yarışına qatılırsınız. Sizin maşınınız, əgər köhnə bir model maşın olarsa, düzdürmü? Siz əmin ola bilərsinizmi siz başladığınız yerdən, finiş xəttinə, sağ-salamat istədiyiniz vaxta və uğurlu şəkildə çatacaqsınız? Çox böyük ehtimal ki, yox. Çünki əgər maşın modeli köhnədirsə, onun bir çox problemləri olacaq və böyük ehtimalla da sizi yolun yarısında qoyacaq, yoxsa üçdə birində qoyacaq, bu məlum deyil. Ona görə də siz uzun müddətli, uzun bir məsafəli belə deyək, bir yolu qət etmək istəyirsinizsə, mütləq şəkildə sizin son model də olmasa, amma kifayət qədər keyfiyyətli model bir maşınınız olmalıdır. Elə bilin ki, bu metodologiyanın, ingilis dilinin başlayanda sizin metodunuz var, amma bu kifayətdir mi? Məsələn, mənim keyfiyyətli son model maşınım var, amma ona belə deyək, yüklədiyim yanaca çox keyfiyyətsizdir. Və mən bu maşınla, bu maşını güvənərək yola çıxıram, maşın yaxşıdır, model yaxşıdır, amma yanacaq kifayət deyil. Yanacaq keyfiyyətsiz olduğuna görə bu məni hər an yolun ortasında tərk edə bilər. Aydındır. Və yaxud da tərkisəsini fikirləşək, elə bilin ki, siz deyə bilərsiniz ki, tamam, mənim yanacağım güclü ola bilər. Yaxşı ya, son model, belə deyək, yanacaq mən, yanacaqla təmin edəcəm maşını, amma maşının son modeli deyil, maşının köhnə modeli. Bu vaxtda siz yolun ortasında qalma ehtimalınız çox ola bilər. Nə olsun ki, yanacaq yaxşıdır, amma maşın yaxşı deyil. Yəni, dolayısıyla bunu ingiliscə tətbiq etdikdə, düzdürmü? Yəni, maşın üçün nə lazım idi? Son model və plus yanacaq. İngiliscində də bu bizə nədir? Metodologiya və psixologiya. Bəzi hallarda mən görürəm ki, məsələn, tələbənin kifayət qədər güclü psixologiyası var. Motivasiyası yerindədir, super üstlərdədir. Amma bu adama o qədər yanlış metod veriblər ki, məsələn, bir qeyd etdiyim qrammatika. Bu insan istəyir o ingilis dilini öyrənmək. Gəlir, müəllimdən istəyir. Amma otuzdururlar bunu qrammatika üzərinə, oxuyur, oxuyur, oxuyur. 5 ay keçir, 6 ay keçir, 8 ay keçir, 1 il keçir. Bu tələbəni tamamilə artırmamı artırmışam, başa düşürəm. Axı işləyir, zaten nəsə artacaq orada. Amma doğru şəkildə ingilis dilini heç vaxt öyrənə bilmir. Heç vaxt komplekslərdən azad ola bilmir. Qeyd etdiyim ki, heç vaxt dil daşıyıcısından danışanda onu rahat başa düşmür, onu rahat cavab verə bilmir. Daima beynində cümlələri tərcümə ehtiyacı yaranır onda Azərbaycan dilindən girsinlər. Çünki dinləmə, yəni metodologiyada problem olur. Ona görə də həmişə mən çalışıram, göz tələbələrimlə zaten bunu bilirlər. Yəni ən azından ayda bir dəfə də olsa
biz psixoloji söhbət aparmalıyıq. Tələbənin hər bir tələbə individualdır, mən bunu qeyd etməliyəm. Yəni Cambridge-də bu sistemdə işlər. Hər bir tələbə individualdır. Hər bir tələbənin hədəfləri fərqlidir. Yəni bütün tələbələrə eyni yanaşma olmaz. Bütün tələbələrə eyni metodologiya işləməyə bilər. Xüsusilə məsələn o tələbələr ki, məsələn məktəbdə 11 il ərzində onlar daha çox qrammatika görürlük keçirlər də. Ona görə də bəzən kurslara gəldikdə, məsələn, mən dinləmə metodu deyəndə, baxmayaraq ki, o 11 il onun çox da uğurlu olmadığını görüb, amma yenə də sənə müqavimət göstərmir. Çünki onun şuur altına o anchoring deyirlər də, o şəkildə yatıb. Onda sanki bir ingilis dilinə qarşı, və hətta digər dillərə qarşı bir travma oyanıb ki, o düşünür ki, 11 il ərzində mən bunu öyrənə bilməmişəm, sən nətən olacaqım? Bu mənim nə deyil, mən 6 ayını bunu necə öyrənə bilərim ki, yaxud da 1 ilə necə öyrənə bilərim? Bu o demək deyil ki, bu mümkünsüz. Mümkünsüz olub ona görə ki, sən baxın, qeyd etdiyimiz metodologiya və yanacaqda metodologiyanı düzgün seçməmişsən, baxmayaraq ki, psixologiya motivasiyanın yerində olub. Amma digər tərəfə baxsaq, amma metodologiya yaxşıdır, tələbə onu icra edir, amma motivasiyası yoxdur, bu da sizə həmişə yarı yolda qalacaq. Ona görə biz çalışmalıyıq ki, bax bu iki nəfər, yanacaq və modelimiz, yəni dolayısıyla metodologiya və psixologiyamız yerində olsun ki, biz başladığımız nöqtədən, çatmaq istədiyimiz nöqtəyə gelib çata bilək. Digər bir məsələni qısaca vurğulamaq istəyirəm. Yəni necə o zaman motivasiyada qalır? Bu əslində çox böyük bir mövzudur. Biz bunu silsilə videolarla əslində davamını gətirəcəyik. Çünki mən hal-hazırda deyirəm psixologiya, amma tamam motivasiyada necə qalaq? Nələri ilə hansı strategiyalar, taktikalar icra edək? Qısaca bu gün birini sizə deyəcəm, digərlərini isə inşallah gələn mövzularda müzakirə edəcəyik ətraflı. Yəni baxın, bu normal bir şeydir. Yəni mənim özüm də və yaxud da digər sizin gördüyünüz uğurlu insan tipləri də, yəni mən həmişə sevirəm məsələn uğurlu insanların avtobioqrafiyalarını oxuyum. İl ərzində ən azından 20-30 nəfər bax belə bir insanlar haqqında kitablar oxuyuram və bunların hamısının yetkinliklə dediyi bir söz var ki, normaldır insan həyatının bir dönəmində özünü motivasiyasız hiss eləsin, özünü başladığı işi bitirməyə gücü çatmamış kimi hiss eləsin və s. və s. və s. Ancaq bu dönəmlərdə belə deyil, motivasiya olduğu zaman təbii ki, bir işə davam eləmək çox asandır. Çünki sənin bütün bədənin, düşüncən, səni zaten ora sövq edir və sən rahat gedirsən. Amma zaman olacaq ki, sənin düşüncələrin neqativə köklənəcək. Təbii ki, düşüncə neqativ olduqda sənin əhval-ruhiyyən də neqativ olacaq. Əhval-ruhiyyən neqativ olduqca sənin davranışların da artıq çox limitli olacaq. Yəni, istəməyəcəksən davam eləmək üçün. Bu dövrdə çalışın. Yəni, düşüncənizi dəyişə bilməsəniz belə hərəkətlərinizi dəyişin. Yəni, özünüzü bir müddət məcbur edin. Yəni, məsələn, Tony Robbins var, bəlkə də işitmiş olasınız, böyük motivational speaker deyirlər, ona dünyaca çox məşhurdur. O, çox belə bir sadə metod deyir. Bəlkə də bunu siz zətən bilirsiniz, zətən görmüşsünüz, sadəcə şuuru şəkildə almayanda baxırsan ki, həqiqətən işləyir. Yəni, o deyir ki, sən nə vaxt hiss eləsən ki, artıq sən bir şeyə başladığın işi görməyə artıq həvəsin yoxdur. Bədəni süni şəkildə uğurlu insan necə olur, bu şəkildə necə, belə deyək, uğurlu insan mənim yerimə olsaydı bu situasiyada necə davranardı, o bədən, belə deyək, formasını al. Məsələn, belə deyək, sinəni biraz qabağa ver, çiyinlərini biraz arala, səsini biraz qaldır, yüksək tonla danışma, sanki səndə bu həvəs var. İçəridə ola bilər ki, səndə həvəs yoxdur, düşüncələr negatifdir, amma davranış tərzini dəyişir. Və inanın ki, həqiqətən mən bunu üzərində çox tətbiq eləmişəm, o davranışı dəyişdikdən sonra sizə bir saat ərzində bu cür davamlı şəkildə eləyərsinizsə, məsələn ingilis dilinə götürək, siz bu ingilis dil kursuna gəlmək istəmişsiniz, motivasiyanız ölür. Deyin ki, tamam, bilirəm, mən motivasiyam ölüb, mən neqativ düşünürəm, içimdə də kursa getmək hissi yoxdur, oxumaq hissi yoxdur, amma tamam, mən davranışımı bunlara tabi etməyəcəm, davranışım fərqli olacaq, davranışlar neysə durursunuz, özünüzü dəftər kitabınıza yığırsınız, naşıqı yenidən sağırsınız qulağınıza, bir dənə balaca listening qoyursunuz və həvəsli şəkildə özünüzü məcbur edəcək kursa bu şəkildə gedirsiniz. Kursa da gedəndə yenə deyirəm, yəni gördünüz neqativsiniz, davam edin. Çoxlu sual, bu dəfə həmişəkindən daha çox sual verin müəllimə, həmişəkindən daha çox özünüzə. Yəni, dolayısıyla anladın özünüzü, yaxın bir saat ərzində özünüzü anladın. Və bir saatdən sonra görəcəksiniz şuur altı olaraq, artıq siz özünüzü də bilmədən bir də ayılacaqsınız ki, mən bütün neqativ düşüncələrim getdi. Bu psixologiyanın yəni həqiqətən dəyişilməz bir qanunudur. Bunu yəni çox sferada istifadə edirlər. Yəni Tony Robbins da bu məsələni qeyd eləmək istəyir ki, yəni, yalnız bədən quruluşunu dəyişməklə, quruluş dediyim zaman mənim yəni özünü məsələn bir xoşbəxt insan hal-hazırda, bir gülən insanın bədən forması necə olar? Yəni xoşbəxt insan heç vaxt belə oturmaz, belə durma əzgin olmaz, danışarkən yavaş-yavaş danışır. Xoşbəxt insanlar görürsünüz, biraz həyat ruhludur sanki, danışır, yüksək səslə, emosiyaları, jestikaları, hər şeyi, üz mimikaları, hər şey sanki
qıraqdan, kənardan buna baxan insan deyir ki, bu çox xoşbəxt insandır. Yəni, bir saat ərzində bunu eləməyə, aşılamağa çalışmadınızsa, bir saatdən sonra görəcəksiniz ki, artıq heç bir problem qalmıyor və siz o mərhələni aşmışsınız. Və bunun çox maraqlı məqamı nədir? Artıq siz bunu bir dəfə eləyəndən sonra növbəti stage-lərdə, bilək, addımlarda ki, yenə də bax bu gələcək sizə demotivasiyasızlıq, siz ona biləcəksiniz, o dəfə də bu gəlmişdi, mən belə elədim, keçdi. Və bu şəkildə hər dəfə adladığından sonra bir də alacaqsınız ki, həqiqətən bir il keçib və bir il siz motivasiyalı şəkildə davamlı olaraq 12 ay məşğul olmuşsunuz və artıq ingilis dili hazırdır. Və ondan sonra təbii ki, növbəti hədəflərinizi qoyub arxasınca gedə bilərsiniz. Hələlik bu qədər. Ümid edirəm ki, bu videomuz da sizə xeyirli olacaq, işinizə yarayacaq. Təbii ki, hər hansısa bir sualınız çıxarsa, paylaşdığımız videonun altında post şəklində bizə suallarınızı və yaxud da inboxa göndərə bilərsiniz və bu suallara da cavab verməyə məmnuniyyətlə hazırım. Oldu, özünüzə yaxşı baxın, çalışın həmişə, əhvalınız yaxşı olmasa belə, yaxşı insanın əhval ruhiyyəsində davranasınız, bədəninizi, düşüncələrinizi və emosiyalarınızı ona kökləyəsiniz və qısa müddətdə bunun həqiqətən də işləyən olduğunu özünüz əyəni görəcəksiniz. Oldu, hamınıza uğurlar olsun. Sağ olun.